Müxtəlif səbəblər ola bilər kütlənin bizim dinləməməsini. Heç də əvvəl düşünməyək ki, hə, bunlar gəliblər bizi dinləməməyə. Ola bilər ki, kütlənin özü tutaq idman dərsindən gəlib, futbol oynayıblar, futbol vaxtı kimsə cığallıq deyib, aləm qaçıb bir-birinə. İndi bunlar gəliblər hesablayırlar, 4-5-li, 5-4-li hesabı üzərində auditoriyada dinləyicilər arasında o məsələ haqqında düşünürlər. Və siz də bu auditoriya qabağında indi nəsə bir dərs deməlisiniz, yaxud nəsə bir prezentasiya keçirməlisiniz. Və yaxud da heç bunu özləri oynamayıblar. Hansısa bir maç gedib qutarıb, bunlar seyr ediblər televiziyada və yaxud 2 saatdan sonra o maç olacaq. Bunların fikri zikri ancaq onun haqqındadır. Aradır, natıq, gerək zalın nə haqda düşündüyünü bilməlidir. Bilməlidir, harada kimin yanında danışır. Əgər tutaq ki, gedib hansısa bir rayona, bir bölgəyə və gəlməmişdən qabaq, orada çıxış eləməmişdən qabaq, oradakı insanların nə haqda düşündüklərini, hansı problemlər olduğunu bilməlidir. Gəlib hansısa bir rayona, hansısa bir kəndə və öyrənib ki, bunların bu kəndin bu dəqiqə bütün fikri, zikri, əkdikləri xiyarla bağlı, parniklə bağlı müəyyən o malzemələrin axtarışı tapmasıdır. Və bunlar tutaq ki, hər biri həmin o polietilen plonkalar ki, yoxdur, o qıtlığı yaradı və onu axtarırlar. Bu araqda gəlib tam ayrı bir mövzu haqqında danışmağa. İndi təsəvvürün, əgər bunu artıq gəlir və çıxış edirində başlayır ki, həmən o polietilen plonkalardan söhbətə başlayırsa, həmən parnikdən söhbətə başlayırsa, istər-istəməz, hətta fikir oyanda olan bir dinləyici də istər-istəməz fikirdir ki, ona aid olan bir sualdan başlayır, çıxır. Və istər-istəməz natiqin qiyməti və hörməti artmış olur. Çıxış vaxtı da mütəmadi olaraq həmən o insanların problemlərinə qayıtır. Tutaq ki, futboldandır. Hamımız axşamki futbola hazırlaşırıq, amma gəlin vaxtımızı itirməyək, 2 saat. Onsuz da futbola can vaxt var, biz həmən, siz kimə balet edirsiniz, siz kimə balet edirsiniz, görək indi kim odacaq və gedək çıxışımıza çıxışını edir və sonra da çıxış vaxtda futbolçuların adını bilirsə, indi bilmirsə o ayrı bir mövzu. Amma yaxşı olar ki, hətta maraqlanmırsa və bilmirsə, auditoriyasını ələ almaq üçün auditoriyanın maraqlarını öyrənib, auditoriyanın kimliyini öyrənib, auditoriyanın haqqda düşünməyini öyrənib, auditoriyana bir kontakt yaratsa çox gözəl olar.